Məlum olduğu kimi Azərbaycanda təhsilə görə hərbi xidmətdən möhlət hüququnun verilməsi ilə bağlı qanunvericilikdə bir sıra dəyişikliklər edilib. Hərbi vəzifə və hərbi xidmət haqqında qanuna edilən dəyişikliklərə görə təhsil alanının hərbi xidmətə çağırış üçün möhlət yaşı müxtəlif səbəblərə görə dəyişəcək. Belə ki, qanuna əsasən bakalavrlar üçün 24 yaş, magistrlar üçün isə 26 yaş həddi var. Bu yaşlardan sonra vətəndaş müvafiq pillədə təhsil alsa da əsgər aparılır. RTV News 24-də isnadən xəbər verir ki, məsələ ilə bağlı səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin İctimaiyyətlə Əlaqələr və Beynəlxalq Münasibətlər şöbəsinin rəisi Pərviz Sədrəddinov bildirib ki, əgər 29 dekabrdan əvvəl, yəni fərman imzalanmamışdan əvvəl vətəndaş ali məktəbə qəbul olub və bu barədə arayışı qeydiyyatda olduğu müvafiq bölməyə təqdim edibsə, ona möhlət verilir və bu qanun onlara şamil olunmur. Yəni onlar təhsili davam etdirəcəklər. Amma sonradan qəbul olan vətəndaşlar varsa, onlar yaş limitinə uyğun olaraq hərbi xidmətə cəlb olunacaq.